Avropa İttifaqı Birliyinin hava məkanını Rusiya üçün tamamilə bağlayır. Oku24.com xəbər verir ki, bu barədə Avropa Komissiyasının rəhbəri Ursula von der Leyen Twitter hesabında bildirib. Biz Ukraynaya dəstəyimizi gücləndiririk. Ay ilk dəfə olaraq hücuma məruz qalan ölkəyə silah və texnikanın alınmasını və çatdırılmasını maliyyələşdirəcək. Biz Krimlə qarşı sanksiyalarımızı gücləndiririk, Ursula von der Leyen sosial şəbəkədə yazıb. Birincisi, biz AİN'in hava məkanını Rusiyaya məxsus Rusiya qeydiyyatında olan və ya Rusiyanın nəzarətində olan təyyarələr üçün bağlayırıq. İkincisi, biz ayda Kremlin media maşınına qadağa qoyacağıq, o cümlədən dövlətə məxsus Rusiya Todai, Sputnik və onların törəmə şirkətlərinə. Onlar daha Putinin müharibəsinə haqq qazandırmaq üçün yalanlarını yaya bilməyəcəklər. Biz Avropada onların zəhərli və zərərli dezinformasiyasını qadağan etmək üçün vasitələr hazırlayırıq, o əlavə edib.